Uzun illərdir Azərbaycan prezidenti İlham Əliyev və ətrafındakı oliqarxlarla iş birliyində olub, milyonlar qazanıb və yuxarılara milyonlar qazandıran Baku Steel Company şirkətinin polad əritmə zavodunun müşahidə şurasının keçmiş sədri 1 il 8 aydır həbsdə olan Rasim Məmmədov Bakı Ağır Cinayətlər Məhkəməsində şok yaşadıbdı. O, Prezidentin Mühafizə Xidmətinin hazırki rəisi Bəylər Əyyibov və Prezident Administrasiyasının keçmiş rəhbəri Ramiz Mehdiyevin adını çəkərək onlarla görüşüb, onlara pul verdikləri barədə məlumatlar bildiribdi. Ətraflı, xahiş edirəm, bu videonu bəyənin, paylaşın, daha çox insan izləsin. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız. Rasim Məmmədov bildirib ki, 2011-ci ildə zavodu yaradanda Prezident Administrasiyasının o zamanki rəhbəri Ramiz Mehdiyev və Prezidentin Mühafizə Xidmətinin rəhbəri Bəylər Əyyubovla üçlükdə görüşlər olubdu. Haşirən kənara çıxıram. Ramiz Mehdiyev və xüsusilə Bəylər Əyyubovla görüşməsinin səbəbi nədir? Bəylər Əyyubov bilir ki, ölkə başçısı İlham Əliyevin qara işlərini həyata keçirir. Yüksək məbləğdə rüşvətlərini yığır. Çünki Bəylər Əyyubov vəzifəsi prezidenti mühafizə etməkdir. Onun hər hansı bir iş adamı ilə Baku Steel Company polad əritmə zavodunun rəhbəri ilə görüşməsinin məntiqi izahı yoxdur başqa. Bundan sonra ötən 10 il ərzində də yüksək vəzifəli şəxslərlə dəfələrlə görüşləri, danışıqları olub. Rasim Məmmədov bildirir. Bu müddətdə kimlərlə hansı söhbətlər etdiyini, kimə nə qədər pul verdiyini saxlandığı kamerada yazdığı kitabda göstərib. Bu barədə Bakı Ağır Cinayətlər Məhkəməsinin Rasim Məmmədov özü bildirib. Hakim Leyla Əsgərova Məmmədovanın sədrlik etdiyi Hakimlər Kollegiyası bu məhkəmədə onun işinə baxır. Məhkəmənin hazırlıq iclasında Rasim Məmmədovun vəkilləri onun məhkəmə zalındakı şüşə kabinadan çıxarılıb, müdafiəçilərin yanında əyləşməsini istəyibdir. Vəsadətlər təmin olunmayıb. Rasim Məmmədov özü də bildirib ki, onu həbs edərək zavodunu, başqa əmlaklarını əlindən alıblar. Onun sözlərinə görə özü ilə kifayətlənməyib, qohumlarının da əmlakına əl qoyublar. O zavodu özüm qurub yaratmışam, indi deyirlər sənin deyil. Qohumlarımınsa əmlakına həbs qoyublar ki, Rasimindir. Mənim olana deyirlər sənin deyil, mənim olmayana deyirlər sənindir. Rasim Məmmədov ifadəsində bildirib. Vəkil onu da bildirib ki, Rasim Məmmədov dövlət təhlükəsizlik xidməti əməkdaşları tərəfindən saxlanılarkən onun evindən və iş kabinetindən qeyd kitabçaları, 2 flashkart götürülüb. Orada 2011-ci ildən bu yana Rasim Məmmədovun kimə nə qədər pul verdiyi barədə qeydlər olub. Amma həmin kitabça və flashkartlar iş materialları arasında yoxdur. Çox şok ifadələrdir bunlar. Stat, o bildirib, mən o kitabçaların üzə çıxmasını istəyirəm. Orada kimlərin adı var? Mən məhdud çərçivədə olan söhbətləri açıqlamaq istəməzdim, amma buna məcbur edirlər. 20 aydır DTX-da 15 kvadrat metrlik otaqda qalıram. Orada qeydlər aparıram, kitab yazıram. Mənim orada qalmağıma görə bugün azadlıqda olanlar narahat olsun. Ötən 10 ildə kimə nə qədər pul vermişəm, kiminlə nədən danışmışam, hamısını orada detallı şəkildə yazıram. Mən dövlətin malını, pulunu yeməmişəm, özüm öz pulunu qazanıb yemişəm, üstəlik başqalarını da qazandırıb yedirtmişəm, şərik etmişəm. Məhkəmədə hamısını bir-bir deyəcəm, Rasim Məmmədov bildirib. Əgər Rasim Məmmədov bu dediklərini növbəti məhkəmə proseslərində açıq şəkildə adlar çəkərək kimə nə qədər pul veribdir bildirərsə, bildirmək niyyətində olarsa, yəqin ki, növbəti məhkəmələrə, həmin məhkəmələrə sağ çıxmayacaqdır. Çünki orada ölkə başçısı İlham Əliyevin adı var. Madam ki, Bəylər Əyyubovla iş birliyində olub ona pul verən iş adamı, əlbəttə ki, Bəylər Əyyubov da İlham Əliyevə çatdırıb. Ölkəni görün kimlər idarə edir? Oğlu, oğru, quldur, bandit başçısı İlham Əliyev. Belə idarəçilik sizə lazımdırmı? Qalanını özünüz düşünün və tədbir görün. Bu ölkə sizindir, bir qrup bandit ailənin deyil. Sağ olun.